Selamünaleyküm Pazar olsun. Tamamdır. İzleyicilerimiz daha doğrusu Mitsubishi L200 maşın hakkında maraqlanırlar. Zähmet olmasa maşınız hakkında məlumat verin de. Maşınımız yaxşı sosyal yadadır. 2007-ci ildir. Yani kadavanda elə bir problem yoktur. Normal vəziyyətdir. Qiyməti nədir? Qiyməti 20 minə deyirik. Yəni aşağı yerdə var. Mexanikada? Bəli, mexanikada. Razdotka, operador, geniş elə. Hamısı işləyir. Hamısı qaydasında. Yük götürmək qabiliyyəti nə qədərdir maşınlarda? Hardasa 1 ton yük vurmaq olur. 1 tona yəni belə də yəni 1 tondan rahat gedir. 1 tondan artıq olanda görürsüz. Yəni oynamağa da yəni 1 ton rahat gedir. YouTube kanalımız vasitəsilə sizi zəng vurub narahat eləsələr problem olmaz ki? Yox, problem yox. Əlavə məlumat almaq istəyən sizi narahat eləyə bilər. Bəli. Oldu, çox sağ olun, təşəkkür edirəm. Sağ ol. Yəni heç hara getmədən maşın bazarında birbaşa maşınınızı stok edə bilərsiniz. Ucuz ve sertleri kıymetli. Aleyküm selam kardeş. Bazar olsun. Çok sağ ol, var ol. Allah razı olsun. Maşınız hakkında zahmet olmasa məlumat verin ben. Maşının 215'in maşınıdır. 63.000 para deyiki var. Heç bir klasik söhbəti yoktur maşında, yani təmiz maşında. Kıymetini de koymuşam 20.500'e. İndi bir yöntemə gələrik hər hal ki, alıb eləyən olsa. Maşında da heç bir problem yoxdur. Yəni maşın təmiz maşın. Qalanı da xeyir Allahdan da. Əlavə nə funksiyaları var maşında? Orada qulp sistemi var maşında. Kamera var, arxa görüntü kamerası var. Sonra monitor var, ksenon ışıqları var. Sonra yağış zamanı özü ayna şotkalarım işləyir, qaranlığa düşən kimi işıqlarım yanır, maşın işıqları yanır, yanır. Bunlardan hamısı funksiyalar bu maşında var. Avtomatik sistemlər hamısı işləyir? Hamısı işləyir. Heç işləməyən bütün sistemləri işləyir. İşləf vəziyyətdir. Çox gözəl bazar olsun. Çox sağ ol. Yəqin ki, endirim olar da. Hər hal ki, daha bu. Bazardır da bunun. Baxır müştəriyə. Və sizi YouTube vasitəsindən izləyib, zəng edib narahat eləyə bilərlər. Ürəyiniz istəyən dəqiqə. Oğul, çox sağ olun, təşəkkürlər. Sağ ol, var ol, Allah razı olsun. Salaməleyküm, qardaş. Aleyküm, əsələm. Bazar olsun. Sağ ol. Fundasyon Atan səhqində məlumat verinizə zəhmət edirsiniz. Fundasyon Atan, qardaş, 2007-nin maşınıdır. Dizeldir, mexanik. Bez problemsiz maşındır, bez klasikası maşındır. 14 yarmada deyirik, rostur, bazar biraz zəyəksiz. İndirim yəqin ki, baxın. Əlbəttə var, bəli, var. Hazır anında getirmişsiniz? Dərdəliyəm bizim kardeş, dərdəliyəm. Yani YouTube vasitəsində izləyib sizi narahat eləyə bilərlər, telefon nömrəsi zəng vurub. Ha, əlbəttə zəng edə bilərlər, problemdir, narahat eləyə bilərlər. Maşınızın əlavə nə funksiyaları var? Maşınımız turbadır, 2007 modeldir, ne kadar? Daha funksiyası hamısı öz yerində, 2007 bırakışı. Ne kadar vaxtı sizdə? Adəsa bir ildir bizdədir. Sizin narahat eləməyib ki, bir il ərzində maşın? Yox, heç bir problemi yoxdur. Çox gözəl maşındır. Belə raskot tələb eləməyən bir maşındır. Ürəyin istəyən maşındır, qardaş. Bazar olsun. Sağ ol, sağ ol. Qonusa çıxın. Yəni, ötən dəfə ki, elə bir nəfəri yerə satdı. Allah kömək olsun. Yox, maşın geçir maşın. Allah kömək olsun. Söz yox. Çox detallı dəmir özüm üçün. Salam aleyküm, bazar olsun. Sağ ol kardeş. Mobilinizin hakkında məlumat verin lütfen. Kardeş, ili 82'dir. Təhqiq detal dəyişir, çox sizə sözünü ki. Polo da nəfər lazımdır, yığılıbdır, bir dənə də problemi yox. 3 yarma deyirəm, yəqin ki, düzəlişmək olar da. 3500 manat. Bəli, bəli. Nə də bir problem çıxsa mən qarşılayacağam. Yəni sən gedib sizin narahat eləyə bilərlər də. Bəli, bəli. Qiymətlə bağlı maşın deyər. Diferdi, buna təzə karokada su qoymuşam, təkərlər təzə qoymuşam. Bir dənə problem yox. Yəni istəyən olsa düzəltmək olar. Bəli, bəli.
Selam aleyküm kardeş. Aleyküm selam kardeş. 1.5'ti, Renault Megane'dı, Salih Kenan'dı. 100'e 3 yarım işledir. Ama böyle Kırgova opşi 5 yarım işledi alıyorum. Motor Siemens'li, 6 skor istedi. O kansiyoner adı her bir şey işledi. Çok yakışık maşındı. Kıymetinde 9 yarım adı değilim. Yəqin ki YouTube vasitəsindən sizi izləyib, nömrənizə zəng vurub, qiymətlə bağlı endirim eləyə bilərsiniz yoxsa? Bəli, bəli. Olar. Hansı rayondan gətirmisiniz? Bakıdan gəlmişəm. Yəni maşın neçə ildir sizdədir? 4 aydır. 4 aydır sizdədir. 2007'dir mənim. 9.5 deyirəm. Çox gözəl. Maşında nəsə problem var mı hazırda? Yox, hal-hazırda heç bir problem yox. Yarımda sarakəndir. 100'e 3 litre yarımda belə sarakəndir. 3 yarım, 3 bak böyle. Çox sağ olun. Sağ olun, teşekkür ederim. Aleyküm. Aleyküm, sağ olun. Zəhmət olmasa bunu 7'nin saklında məlumat verin mi? Kardeş, biri 2003'dü, 4800'e deyelim. Yani real alıcıya razılaşarak. Maşın bez detal maşındır. Plana rəh deyir bu maşın. Bağlı yerden ki problem yok. Motor parıqla dikdir. Adamında hiç tane bir problem yok. Əlavə sualı olan size zəng vura bilər mi? Buyurun, buyurun. Çok sağ olun. Sağ ol. İli 97'dir. 2 motordur. 9.5 deyirəm. Panorama lüktü, paketti. 17 yayımda diskti. Perdokete de yığdım şu an. Maşın problemsiz maşındır. Ne kadar barter sizlerden? Barter de eləyirəm. Lada Grand'la, Priora'yla, Yaxşın 15'le. Neçə müddətdir sizdədir maşın? 8 aydır. Hazırdan esa problemi yoxdur ki maşın? Yo. Alan adam heç bir xərç qoymayacaq. Yo, yo. Çox güzel. Sizin nömrənizə zəng vurub qiymətlə bağlı digər məlumatlar almaq istəyən narahat eləməz ki? Yo, yo, yo. Problem yox. Oldu, çox sağ ol, bazar olsun. Salam aleyküm qardaş. Ay aleyküm əssalam. Bazar olsun. Çox sağ olun. Şəkidən gəlmisiniz? Bəli, bəli. Çox. Maşınız haqqında məlumat verin. Maşın 2004-cü il buraxılışdır. Sovet istehsalıdır. 5300 manata deyil. Hazırda maşında nə problem var? Heç bir problemi yoxdur. Alan adam xərç çəkməz. Xeyr. Ne kadar vakti sizde maşın? 5 yıldır. Evet, çok güzel. Şimdi sizi YouTube vasıtasıyla izleyenler zeng vursa onlara bir indirim eləyəsiniz. Böyle de azdan düşten çalışarak seriye. Olar. Oldu, çok sağ olun. Teşekkür ederim. Çok sağ olun. Buyurun. Salam aleyküm, bazar olsun. Sağ ol kardeşim, sağ ol. Volga'nın hakkında bize məlumat. Kardeşimiz, Volga 2005'inci yılın modeli deyil. Özümüzde olup getirilenler, zavoddur. Bir tane qabaq kapotu kras kararı. Çünkü batıra. Teker, karofka, moz, hiçbir problem yoktur. Motorda yağızat, yeğen cöpet yoktur. 215 binde probekti var. Gelenden aksakal sürüyor. Yani budur maşınız. Hiçbir yerine klasikası, əziyi, vurğu, sürüyü, hiç ne. Qiyməti neçədir? Qiymətli 6500'e deyirik razılaşarak. Bəli. YouTube vasitəsində izləyib siz narahat eləyə bilərlər. Problem yox. Gecə gündüz nömrəmiz açıq 24 saat. 2005-ci ildən də sizdədir maşın. Bəli, bəli, bəli. Hə, çox güzel. Gözəl günün olsun. Bazar olsun. Sağ ol qardaşım, sağ ol. Allah'ım ya bazar versin. Kimin onda alt yarım değil. Bir tane kapot yapmış. Kapot? Evet, radyo oynamak. Asay yönleşti. Salam aleyküm emi. Salam aleyküm. Bunun 07'iniz hakkında bize məlumat verin de. Valla bunun ili 2010'du kardeş. Radyo oynamakındı, bir tane kapot değişti. Valla küçük değişti. Bunu da alt yarım değilim. Şimdi alan olsa yönleş satayım. Kalıp maşını boz kimidir? He, temiz maşınıdır. Dipir, motor, kalıp kamsa yarsın. Temiz. Salon zadda ve zaylasında da. Afiş dolu yığılır temiz. Paranı ne söyledi?
Valla duranı sen dersen kardeş. Ben atıyorum diyelim. Biz bir önüne satacağım maşını. Kullanırım. Yakın ki çekiliş gidiyor ya da alışveriş olsa biraz indirim olur. Ha indirim olur. Şimdi kreş. Görendik akaş almak istiyor diyorsun. Almak istiyor. Ne verirse yönleşip satacağım. Öyle adam. Selam aleyküm kardeş. Tamam. Mol 7'den almak istiyor. Selam. Almak istiyor. Böyle ne kadar yöneleyecek? Yani kıymet meselesinde. Esas maşını alanda ne fikir verirsiniz? Kadavu oynayadın abi. Kadavu yakışıdı. Diper yakışıyor, motor yakışıyor, karakka yakışıyor. Esas masalardan öyle kişi diyenlerdi. Yok, hamısı da yakışıyor, temizdi. Bak diye kardeş, bakarsan süresinden yok yok. Ne problem oldu benlik. Karakka da beş. Şunun bak yok lan maşın. Fazla bak. Hakkında bize malumat verin de. Dili 2005'ti, 6 yarmada değeriz. Bütün her bir problemi yoktu. Yani motor, karokka, granatlar, her şey yoksa. Hangi rayonunda getirmişsiniz? Özümüz Ağdamlıyız. Ne kadar Ağdam. Vakti maşın sizde? Yani bir ay olur. Özünüz için almışsınız, yoksa alışverişini mi meşgulsünüz? Almıştım, ben de satırım. Zeng geliyor kıymetiyle bağlı, diğer malumatlarla bağlı. Rahat edebilirler sizi. Hoş. Çok güzel, pazar olsun. Selam aleyküm kardeş. Selam. Nivans hakkında zeyn oturması malumat verin. 2012'nin maşındı, polnufla yığılıb. İçi 5 şunka olmuqdu, start stopla kodlanır. Heç bir yani problemi yoktu, otur sür maşını. Kıymeti neçədir? Kıymeti 2012'nin maşınıdır, 8.5 deyir, yani düzeltmiyorlar real adını. Yani sen gelip sizi narahat edebilirler. Problem yok, maşın zaten ömür size. Çok sağ olun, teşekkür ederim. Abi şu... Çok... Selam aleyküm kardeş. Selam. Kirinizi bağladı, sizi 13'e alışın. Selam. Selam aleyküm kardeşim. Selam aleyküm. Pazar olsun. Sağ olun. Nol 11'iniz hakkında malumat verin de bize. Kardeş, nol 11 69'un nol 11'i. Neçə ildir siz dedi? Ben bir 10 il var. 10 il var. 10 ildir ben sürdüm, böyle bir. Sizden kabak kimde olur? Babam da olur. Baban yaşıyor yoksa rahmet eylesin. Yok, rahmet eylesin. Allah rahmet eylesin. Ha, kıymetini de deyin. Kıymeti 2500 manat. Hansı rayondan da getirmişsiniz? O da Berdar rayondan. İndirimi necədir? İndirimle bakır indi o... Gəlir indi söhbət edir de onu bakacak. Yani olacaktı mı indirim? Olacak elbette ki olacak. Öyle değil. Hazırda maşınız neye düzelmelidir? Hazırda maşına bir tane şey lazımdır. Bir tane şoför, babat şoför. Kalan her bir şey, her bir şey yerimde. Kraskasız adı ne zaten? Maşına aşaka. Hani yol ona bak. Sen boyla YouTube'a. Her şey yerimde. Yani böyle şey değil ha YouTube'a. Çok sağ ol. Pazar olsun. Sağ ol kardeş. Sağ ol. Selam aleyküm kardeş. Salam salam. Zahmet olmasa nol altın hakkında bize malumat verin. İli 91. Motor 03. Karofka 5. Kadavoy sistemde hiçbir problem yok. Yine üstünde olan bazı yerine sürüyor kapısı. Altında da hiçbir yerine yok. Yani kosmetik işlerinde problem var. Var, biraz kosmetik işine ihtiyacı var. Kıymeti neçe deyirsiniz? Kıymeti duran 3.8. Yani indirimi yok, 3.8 son kıymet. Yani kıymet. Akırıncı kıymet oldu. Hansı rayondan getirmişsiniz? Beylagan rayonu. Neçe pazar çıkarsınız? Birinci pazar. Allah pazar versin. Alverçi değil mi? Sadece pul ihtiyaçtı. Ne kadar vakti maşın sizde? Bir yıl olur. Yakın ki sen gelip sizi narahat etseler problem olmaz. Hayır hiçbir problem yok. Oldu çok sağ ol. Sağ ol. Selam aleyküm kardeş, pazar olsun. Selam aleyküm. Zahmet olmasa 24'ünüz hakkında malumat verin olsun. 24.10'du, 1989 indirim. Özümüz suyu yılmışız. Böyle 4.000 marka değil. Neçə eldi sizde? 3 yıl olur. Antrenmanına getirmişsiniz? Mişli. İnternet vasıtasıyla
sizin maşını görür. Yani narahat olmazsınız ki. Evet, evet. Yani kıymeti necə? Son kıymeti yoksa indirim var. 4000'di. Ne problem tapsalar onu tutarlar. Ne problem tapsalar onun pulunu düşersiniz. Yani çok sağ olun, teşekkür ederim. Selamun aleyküm əmi. Aleyküm, hoş gördük yine sizi. Sağ olun, var olun. Bu bizim Bərdə maşın bazarı hakkında zahmet olmasa bize bir reportaj verin de. Baş. Bugün kıymetler necədir? Kıymetlerde artım var mı? Bazarda evveler 23-25 faiz harici maşınlar alıcı satıcı gəlirdi. İndi bu rəqəm olub 10 faiz, düşür 10 faizə. Bu o deməkdir ki, onu göstərir ki, xarici maşının alıcısı, satıcısı vatandaş bazarına, paytaxt bazarına gedirlər, orada yarılarda, yarısında ofisinə alver eləyirlər. Bura ən çox Sovetlər Birliyinin vaxtında bırakılan Rus maşınlarının ən çox alınıb satılan bir məskənidir. Ona görə ki, Bərdə, qədim Bərdə Azərbaycanda bölgələrə nisbətən ən ağır aqrar təsərrüfatların olduğuna görə bu maşınlara ehtiyac çoxdur. Sahələrə getmək üçün, alaq vurmaq üçün, pambıq alağına, bostana, təsərrüfata işlətmək üçün sovet maşınlarını alırlar. Eyni zamanda bu sovet maşınlarının alıcısı varlı adamlar da alır bunu, kasıb adamlar da alır. Varlı adamlar ona görə alır ki, bağlı maşını var, bagatı maşını var, onun qabağında bir rabotçu maşın kimi işlədir. Kasıblar da alır təsərrüfata işlətmək üçün. Ona görə bu maşınların alıcı satıcısı səngimdir. Yani size bir söz de deyim, bir mütəxəssis kim bize deyebilirsiniz ki, ne için bak Bərdə bazarında satan xarici maşınlara nisbətən sovet maşınların kıymeti daha yüksəkdir? Bazarda ucuzluq görünmür. Bu bazarda ucuzluq görünmür. Alıcı azdır. Ama bazarda kıymetler düşmür. Aleyküm salam. Bazarda kıymetler düşmür aşağı. Ucuzluq görünmür bazarda. Bu maşının alıcısı çoxdur, istifadə edən çoxdur. Kendine kəsəyə yararlı olduğuna göre bu sovet maşınlarını alırlar. Buna təsərrüfatı, kət təsərrüfatı rayonunda ona görə hamı bu maşınları istifadə edir. Xarici maşının əksəriyyəti bayaq dedim kimi, xarici maşınlar hamısı vatandaşın bundan ofislərə gedir, orada alver edirlər. Bu maşınların qiymətində ucuzlaşma yoxdur. İstismar müddəti başa çatmış maşınlar yenə baha satılır. Burada 2500-dən aşağı sən sovet maşını ala bilməzsən. Ən axırıncı maşın sovet maşınlarının ən axır aşağı qiyməti olan 2500 manat, 2400 manatdan aşağı başındır. Çok sağ ol, teşekkür ederim. Sağ ol, teşekkür ederim. Görüşürüz inşallah.